qalxana bənzər vəzi problemləri arasında çox geniş yayılan xəstəlik. Suallarımızı təcrübəli endokrinoloq Nadirə Ağazadə cavablandıracaq. Düyünüzob necə xəstəlikdir? Qalxana bənzər vəzimizdə bir düyün aşkarlanırsa, bu düyünün zəhərli və ya zəhərsiz, bədxəstəli və ya xoşxəstəli olmasını necə ayırt edə bilərik? Bütün bunlar haqda yaşamaq gözəldir də. Bizi izləməyi unutmayın. İşinin mütəxəssislərinə müraciət edin ki, canınız sağlam olsun. Elə anonslarımızdan da gördüyünüz kimi tiroid vəzindən, el arasında zob kimi tanınan bir xəstəlikdən danışacağıq. Adətən biz onun hormonlarının yalnız azlığı ilə bağlı bir problemlərin ortaya çıxdığını düşünürük. Halbuki belə deyil. Tiroid vəzinin çoxlu sayda xəstəlikləri var. Bir-birindən fərqli olan, şişlərə gətirib çıxaran, hətta onkologiya qədər gedən ya da ki, sadəcə bir tabletə bağlı olan müalicələri var ki, bütün bunlardan doktorumuz danışacaq. Suallar olan tamaşaçılarımız da birazdan ekranda sizə nömrələr təqdim edəcəyik. Həmin nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz. Öncə doktorumuzun dosyasına bir göz ataq, sonra müzakirəmizə başlayaq. Endokrinoloq Nadirə Ağazadə 2004-cü ildə Azərbaycan Tibb Universitetinin müalicə işi fakültəsini bitirib. 2005-ci ildə 4 saylı şəhər klinik xəstəxanasında endokrinologiya üzrə internatura keçib. 2014-cü ildə Türkiyənin Şişli Etval Eğitim və Araşdırma Xəstəxanasında, 2016-cı ildə Ege Universiteti Tibb Fakültəsi Xəstəxanasında endokrin və metabolik xəstəliklər üzrə ixtisas artırma kurslarında, həmçinin Ankarada qalxana bənzər vəzi və hipofiz xəstəlikləri üzrə kurslarda iştirak edib. Müxtəlif illərdə İstanbulda, Tbilisidə, Antaliyada, Ankarada, Barselonada, Dubayda keçirilən bir sıra kongres və konfransların iştirakçısı olub. Doktor, xoş gəldiniz. Çox sağ olun, çox təşəkkür edirəm. Çox sağ olun dəvətinizə görə. Doktor, endokrin sahə bugün insanların çox əziyyət çəkdiyi sahələrdən biridir. Amma əlamətlər bizi hər zaman çaşdırır, fərqli istiqamətlərə yönətdiyi üçün əslində problemlərimizin hormonları olduğunu, endokrinoloqa getməli olduğumuzu bilmirik. Məsələn, tiroid vəzinin problemlərindən danışsaq, o qədər əlamətlər var ki, yəni saçlarımızdan tutun da dərimizə qədər, dırnaqlarımıza qədər iştahsızlığımız, ya da ki, insanların həzm sistemi ilə bağlı yaşadıkları problemlər, say-say bitməyən əlamətlər. Tamamilə doğrudur. Bunların səbəbi tiroid vəzimiz ola bilir. Bəli, başda gələn ən endokrin xəstəliklər içərisində ən çox rastlaşdığımız, çox təəssüflər olsun ki, tiroid vəzi xəstəliklər. Bəli, bütün bədənimizi idarə edən orqanlardan ən önəmli olan endokrin orqanımız və digər endokrin xəstəliklər içərisində ən çox rast gəldiyimiz tiroid vəzimizin bir xəstəlikləridir. Müxtəlif xəstəlikləri vardır. Balaca bir orqan olmasına baxmayaraq, bizim bütün orqan və sistemlərimizi idarə edər, azlığı və çoxluğu müxtəlif şikayətlərə xəstələrdə gətirib çıxarda bilər. Və bizim xəstələrin tanıdığı zob elə bilirlər ki, tək bir zob, yəni bir cür zobdur. Müalicəsində eyni tablet və yaxud da ki, digər dərman qrupları ilə gedər. Amma belə deyildir. Çox sadə olduğunu düşünürük. Çox bəsit bunu qəbul edirlər. Doktor, mənim zobum var. Amma bu zob necə zobdur? Zob ümumiyyətlə nə deməkdir? Bunu bilmirlər. Zob, deməli, ur, tibbi dildə ur adlandırılarıq. Yəni, bizim qalxana bənzər vəzimiz, tiroid vəzimizin böyüməsinə, sadə bəsit olaraq böyüməsinə özünü göstərir. Amma qalxana bənzər vəzinin elə olur ki, xəstələrdə həm böyüməsindən yanaşı tiroid vəzinin toxumasında bir düyünlər yerləşir. Məsələn, buna düyünlü ur deyirlər, düyünlü zob deyirlər. Əgər düyün yoxdursa, sadəcə olaraq böyüməsi varsa, buna difuz ur deyirlər. Difuz zob deyirlər və bir tiroid vəzidə əgər biz düyün aşkarlayıb görürüksə, təsadüf müayinə nəticəsində ola bilər bu. Doktor, mən gəldim, sadəcə olaraq check-up kimi müayinələrdən keçmək istəyirəm və yaxud da ki, mənim bacı və yaxud da ki, qardaşımda, atada və yaxud da ki, anada zob var, mən gəlmişəm sadəcə olaraq yoxlanım. Və yaxud da ki, yanımıza gəlir bir qadın, mən hamiləliyə hazırlaşıram, çünki indi o qədər bilgi əvvəki illərə baxdıqda bizim xəstələrimiz çox məlumatlı olduqlarına görə, yəni əvvələr heç yoxlanmadılar. İndi deyirlər ki, hamilə qalmaq istəyirəm, mən sadəcə zobumu yoxlatmaq istəyirəm. Və təsadüf müayinə nəticəsində biz qalxana bənzər vəzidə elə olur ki, sadəcə böyüməni görürük və yaxud da ki, düyünlərin olmasını görürük. Biz düyün bir aşkarlayanda mütləq bu düyünün necə bir düyün olduğunu bilməliyik. Məsələn, düyünü biz aşkarladıq. Xəstənin ilk verdiyi sual bizə nə olur? Doktor, məndə bu düyün xərçəngdir. Artıq mən bunu əməliyyat eləməliyəm. Doktor, düyün varsa mən tez gedim bunu əməliyyat eləyim.
tamamilə səhv bir fikirdir. Çünki düğünlər həm ölçülərinə görə, həm yerləşməsinə görə, həm özünün hansı kateqoriya, yəni şübhəli kateqoriya aid olduğuna görə bunu ancaq doktor sizə deyə bilər və qalxana bənzər vəzinin ultrasəs müayinəsi birinci etapdır qalxana bənzər vəzinin xəstəliklərini üzə çıxartmaqda. Biz qalxana bənzər vəzinin ultrasəs müayinəsində böyüməni və yaxud da ki düğünü və yaxud da ki onkologiya şübhə olan bir düğünü görürüksə, mütləq ilk öncə qalxana bənzər vəzinin hormonal testlərini edirik. Və bu hormonal testlərindən biz diaqnozumuzu dəqiqləşdiririk. Funksional vəziyyəti necədir qalxana bənzər vəzi necə işləyir? Bu düğün necə düğündür? Zəhərli düğündürmü? Yəni bizim xəstələr ilk soruşduğu sual, birinci onkologiyanı soruşurlar, bəd xəstəlidir yoxsa yox? Və yaxud da ki deyirlər, doktor, mənim düğünüm zəhərlidir və yaxud da ki zobum zəhərlidir. Bunlar tamam fərqli-fərqli şeylərdir. Məsələn, həm ki, doktor, əslində şişlərdə də belə çox qorxurlar. Çünki şiş eşitdilər və elə bilirlər ki, bəli, eşitdikləri dərhal deyirlər ki, bu onkologiyadır. Elə deyildir. Qalxana bənzər vəzinin patologiyaları, yəni düğünlər olduqda bunların sadəcə olar 5-10% deməli qalxana bənzər vəzinin xərçəngi ola bilər. Amma bir qalxana bənzər vəzinin düğününü gördükdə biz mütləq bunu araşdırırıq ki, necə bir düğündür. Və ilk fikrimizi ultrasəs müayinəsində görürük. Hormonal müayinəmizdə isə biz funksional vəziyyəti, yəni qalxana bənzər vəzimiz necə işləyir? Tənbəldimi, zəhərlidimi, onu biz bilə bilərik. Və bunların da şikayətləri fərqli-fərqlidir. Məsələn, tənbəldirsə, deməli qəbizlik ola bilər, halsızlıq ola bilər, sümüklərdə ağrı ola bilər, qadınlarda menstrual siklin pozulması, qadınlarda süd vəzlərindən südün gəlməsi, sonsuzluğun olması, ən əsas şikayətlərdən biri artıq çəkinin olması. Xəstə deyir ki, doktor, mən az da yesəm kökəlirəm, fiziki hərəkət etsəm də kökəlirəm, ödəmlərin olması, səhərlər yuxudan durduqda əllərdə, ayaqlarda, gözlərin altında şişkinliklərin olması, doktor, mən ara bir sidi qovucular içirəm ki, mənim ödəmlərim geçsin, ən çox deyilən şikayətlərdən biri budur. Depressiyaların olması, yaddaşın pozulması, qan azlığın olması, saçların tökülməsi, dırnaqların laylanması, dərinin çox quru olması, dərinin çox avazımı, sarımtı rəngə boyanması, bütün bunlar bizim tənbəl zoba aid olan şikayətlərdir. Zəhərli zoblarda isə, məsələn, əgər biz funksional vəziyyəti öyrənmək üçün hormonal testlərimizi yoxlayırıqsa, tamamilə əks olan şikayətləri görürük. Məsələn, orada kökəlirdiysə burada ağlayacaq. Orada tənbəl və süstlüyüdüysə burada əsəb olacaq. Daha çox əsəbilik, gərginlik, boğulma, ürək döyüntülərinin tezləşməsi, təzyiqin yüksəlməsi, tərləmələrin olması, burada da sümük ağrılanması. Burada da bunu nevrozla da çox qarışdırırlar. Çox qarışdırırlar. Çünki oxşayır əlamətlər əslində. Tamamilə doğrudur, çox düz vurğuladı. Çünki xəstələrin getdiyi ilk həkim nevroloq olur. Mən əsəbiyəm, gərginəm, boğulmalarım var, ürək çırpıntılarım var. Mən hər şeyə ağlayıram, gərginəm. Yəni ilk getdikləri həkim nevroloq olur, daha sonra gəlirlər yanımıza və ikinci getdikləri həkim kardioloqlar olur. Ürək döyüntülərinin tezləşməsinə gəlir. Bəli. Amma yəni bu endokrin bir xəstəlik olduğuna görə daha çox ümumiyyətlə endokrin vəzin xəstəlikləri, digər sahələrin xəstəliklərinə şikayətlər oxşadığına görə biraz bizim yanımıza gəldikdə biraz gecikmiş mərhələdə gəlirlər. Amma doktor, çox da maraqlıdır ki, baxın, bu qədər əlamət verən balaca bir orqan çox da müalicəyə yatımlı bir orqandır. Bəli, diaqnozu nə qədər erkən qoyuruqsa və adi bir tabletlə biz onun müalicəsini yazırıqsa, yəni bir həftədən sonra hamısı keçir gedir. Yəni tənbəl zobun sadəcə bir tabletini qəbul etdikdə xəstə əgər doktorun dediyi dozada düzgün qaydada bunu qəbul edirsə, vaxtı-vaxtında kontrollərə gəlsə, təbii ki, bir həftədən sonra artıq o bütün əlamətlərin keçdiyini görəcəkdir. Yəni bütün ödəmlər gedir, qəbizlik düzəlir, xəstənin əhval-ruhiyyəsi düzəlir, menstrual siklda pozulma varsa menstrual sikl düzəlir və yaxud ki, hamiləliyə hazırlaşırsa dərhal o pis aylarda dərhal hamiləlik başlayır. Yəni bütün daşlar yerinə oturur orqanizmdə. Zəhərli zoblarda da eyni qayda ilə, yəni müalicəni başlayan kimi dərhal xəstələrin əllərində titrəmə, gözlərin önə doğru bərəlməsi olur burada. Ən çox ürəyim tez-tez çırpınır, əsəbiyəm, arıqlayıram doktor, çəki verirəm, yəni nə qədər yesəm də çəki verirəm. Bütün bunlar da əksi olan zəhərli zoblara aiddir. Orada da bir tabletdən bir və ya yanında digər tableti biz köməkçi vasitə kimi yazdıqda artıq burada da bir həftədən 10 gündən sonra xəstələrin demək olar ki 30% şikayətlərinin biz azalmasını görürük. Bir ay ərzində 4 həftədən sonra xəstə bizim yanımıza kontrol müayinəyə gəldikdə artıq biz normal olaraq xəstəni tamam başqa bir vəziyyətdə görürük. Amma zəhərli zoblar digər yəni endokrinologiyada bir diaqnozu qoyduqda mütləq o qədər çətin və dəqiq tələb edən bir sahə olduğuna görə burada dərhal səndə zəhərli zob tiroidin deməli bu toksiki uğurlarda dərhal səndə zəhərli zob demək düzgün deyildir. Biz bunu araşdırırıq çünki Hashimoto tiroiditin də zəhərli mərhələsi vardır. Burada tamam ayrı bir müalicə təyin olur və yaxud da ki tiroid vəzinin iltihabı bir
tiroidit, yarım kəskin tiroiditin də müəyyən mərhələsində zəhərli göstərən tiroid hormon testlərimiz olur. Onu da əsl zəhərli zoblardan ayırmaq lazımdır. Ona görə xəstə bizim yanımıza gəldikdə mütləq biz bu nüanslara fikir verməliyik. Və xəstələrə də istəyirəm bunları soruşum sizdən. Çünki bizdə hal-hazırda indi sığorta dövrüyə girdiyinə görə inşallah ki zamanla bu məsələlər düzələcək, daşlar oturacaq yerinə. Sığortada da problemlərlə üzləşən insanlar çoxdur. Yəni bu yeni başladığı üçün normal bir vəziyyətdir. İllərlə bu gəlib inşallah ki düzələcək. İnsanların ən böyük etdiyi səhvlərdən biri birbaşa müayinələrə getmələri. Gəlin bunu tamaşaçımıza deyək ki, müayinələrdə məsələn T4 nə işimizə yarayır, TSH nə zaman verilir, UZI bizim nəyimizə lazımdır və biopsiyaya nə zaman gedəcəyik? Tamamilə doğrudur. Deməli, çox təəssüf ki, xəstələr doktora başvurmazdan qabaq, gəlməzdən qabaq. Deməli, öz başına gedərək, sadəcə olaraq, mən bir dənə TSH-ımı verdim, hər şey normaldır. Xeyr, çünki digər hormon testlərində də problemləri ola bilər. Məsələn, Hashimoto tiroiditin sakit mərhələsi vardır. Antitipo, antiteko çox yüksəkdir, TSH-ımız hələ sakit mərhələdədir. Demək ki, TSH həmin mərhələdə bizə heç nə verməyəcək. Bəli, heç bir şey verməyəcək, xəstədə yarımçıq diaqnozunu qoyur. Və bir TSH-ı yoxlatmaqla xəstə qalxana bənzər vəzin, ultrasəs müayinəsinə getmir, deyir, təkcə məndə TSH-ım normalsa, demək ki, hər bir şey normaldır. Xeyr, bu belə deyildir. Yəni, qalxana bənzər vəzinin xəstəliklərinin, əgər biz diaqnozunu qoymaq istəyiriksə, mütləq qalxana bənzər vəzinin ultrasəs müayinəsi və tiroid hormon testlərimiz olmalıdır bizim əlimizdə. Və biz bunu hər xəstəyə, məsələn, check-up müayinə kimi gəlirsə, bəli, biz bir dənə TSH və qalxana bənzər vəzinin ultrasəs müayinəsi bizə hələ ki yetərli olur. Amma xəstəmizin şikayətləri varsa, biz dəqiq anamnezi topladıqdan sonra digər hormonlarımızı da vermək lazımdır mı, yoxsa yox, bunu sizə doktor təyin edəcəkdir. Və, əslində, doktor, bunu artıq bir mənalı qəbul etməliyik ki, həkimə getmək dediyimiz əslində müayinənin ilkin başlanğıcıdır. Yəni, insanlar elə bilir ki, əşi doktora gedib orada danışacaq, söhbət eləyəcəyik, elə söhbət eləyənə qədər bir analiz verim düşüncəsi bizdə səhvdir. Çünki biz içəri girdiyimiz an bizim danışığımız doktora məlumat verir. Sizin gecə yata bilməməyiniz, məsələn, dırnaqlarınızın tez-tez qopması, saçlarınızın tökülməsi, əsəbi olmağınız və ya dərinizin yağlı olmağı, sağ almayan müalicə, məsələn, səpkilərdən əziyyət çəkməyiniz, hər hansı dəri ləkələrindən əziyyət çəkməyiniz və s. yəni say-say bitməyən əlamətlər var burada. Yəni bunların hər biri doktorda bir mənzərə formalaşdırır. Məsələn, zəhərli zobdan şübhələnirəm. Zəhərli zobdan şübhələnmişəmsə, deməli bunun analizlərlə təsdiqini tapmalıyam. Ya da ki, burada hər hansı bir düyündən şübhələnmişəm, düyünün UZI-də təsdiqini tapmalıyam. Düyün hansı formadadır, UZI bunu bizə deməlidir. Bəlim. Çoxmu şübhəlidir, bunu biopsiya təsdiqləməlidir. Yəni, bəlkə də biz bu ardıcıllığı bilsək, biliklərimiz olsa bu sahədə, birbaşa müayinəyə deyil də həkimə gedərik. Tamamilə doğrudur. Qalxana bənzər vəzidə biz hansı düyünlər biopsiya göstərişdir, sual verdiniz. Qalxana bənzər vəzinin ultrasəs müayinəsi. Biz bir düyün görürüksə və bu düyün şübhəli bir, bizim məsələn kənarları kələ kötür olanlar, içərisində kalsinatlar, mikro kalsinatı olan düyünlər, son illərə bax, son aylara baxdı da düyünün sürətlə böyüməsi, irsiyyətdə, ana ata tərəfdə, nənədə, babada, qalxına bənzər vəzinin xərçəngi olan xəstələr, radiasiya boyun ayısında hər hansı bir radiasiya məruz qalan xəstələr və səs telləri, boğulmaların olması, səs tellərin səsin kallaşması, səsin dəyişilməsi və sürətlə böyüyən düyünlər və ölçünün burada bizim üçün önəmi vardır. Ölçüsü 1 sm-dən yuxarı olan düyünlər və içində qanlaması, intranodülər düyün daxilində olan qanlamanın olması bunlar şübhəli əlamətlərə aiddir. Və biz belə bir düyün olduqda dərhal xəstəyə deyirik ki, siz biopsiyaya getməlisiniz ki, biz diaqnozu təsdiq edək ki, buna cərrahi əməliyyat lazımdır, yoxsa yox. Bir də düyünün ölçüsü elə ola bilər ki, balaca ölçü olsun, amma bütün şübhəli əlamətlər bu düyündə olsun. Onda da biz biopsiyə göndəririk. Yəni, ölçülər də sizi aldatmasın. Ölçülər, bəli, bizi aldatmamalıdır. Yəni, xəstə özü deyir ki, doktor, məndə axı 1 sm çatmayıb, nəyə görə məni biopsiyə göndərsən? Elə xırda düyünlər olur ki, onların da şübhəli əlamətləri ola bilir və buna həkim qərar verməlidir. Bu düyün biopsiyə olunsun, yoxsa olunmasın? Yəni, təhlükəli şişdirsə, niyə böyüməsini gözləyək? Biopsiyə də niyə görə qorxur bizim xəstələrimiz? Biz hələ də bunu anlamırıq. Düzdür, əvvəlki illərə baxanda indi tam normal qarşılıq
yaşlılığı biyopsiya dedikdə, doktor məndə artıq xərçəng var, siz ona görə məni göndərirsiniz, mən artıq xərçəngim. Xeyr, biz sadəcə olaraq diaqnozu təsdiq etmək üçün o qədər erkən aşkarladığımız bizim tiroid vəzin xərçəngləri olub ki, bu biyopsiyaya görə. Çünki biyopsiya qalxana bənzər vəzin düyünlərində xərçəng diaqnozu qoyan və yaxud da ki, xərçəngə şübhə diaqnozunu qoyan qızıl standart metodudur. Yəni, çox rahat bir metoddur, müayinə metodudur. Ona görə xəstələr qorxmasınlar bu müayinə metoduna. Təbii ki, həkim göstərişi əsasında göndərilməlidir. Doktor, axı biz UZI dediyimizdə o qədər belə çox sadə səslənilir ki, UZİ-lər özü də illikdən inkişaf etdirilir. Bəli. Yəni, bu dəqiqə elə UZİ-lər var ki, bəlkə də bir 90% insanı biopsiyadan xilas eləyib. Çünki daha detallı və daha yaxşı gördüyü üçün və daha yaxşı aşkar etdiyi üçün bəzən yəni çox təsadüf hallarda artıq insanlar biopsiyalara göndərilir. Yəni, bu tendensiya da dəyişib. Bəli. Qalxana bənzər vəzinin müayinəsində biz bu düyünlərin yalancı və yaxud da ki, həqiqi düyünlərin olmasını görürük. Yalancı yəni düyün böyükdürsə də biz bunu göndərmirik biopsiyaya. Yəni, o qədər olur ki, yanınıza gəlirlər. Bəli. Sadəcə nəzarət eləyirik. Qalxana bənzər vəzimizin hormon testlərinə baxırıq. Vaxtı-vaxtında kontrollara gəlirlər. Yəni, onları biz biopsiyaya göndərmirik. Doktor, elə vaxtı-vaxtında kontrol demişkən, mən burada hormonlarına da toxunmaq istəyirəm. Çox görmüşəm ətrafımda. Yəni, mən bunları həyatımda gördüyüm üçün həmişə həkimlərimizlə efirdə danışıram ki, qoy tamaşaçımız da bu səhvləri eləməsin. Çünki həyat üçün təhlükəli bir məqamlardır. Doktorların məsələn sizə 50 milli təyin etdiyi dərmanları 100-ə qaldırmaq, bəli, 100 təyin etdiklərini 150-yə qaldırmaq. Çünki insanlarda belə bir düşüncə yaranır ki, yaxşı 50 millidən yaxşı oluramsa 100-lə daha yaxşı olacağam. Halbuki bu tam səhvdir. Bəli, bəli. Çünki onun dozasının dəyişilməsini qərarı hətta doktor deyil də sizin qanınız verir. Siz gedib niyə 3 aydan bir qan verirsiniz? Çünki o qanın tərkibində olan hormonlara görə doktor qərar verir. Dəyişəkmi, dəyişməyəkmi, azaldaqmı, artıraqmı? Yəni bütün bunlara sizin verdiyiniz analizlər qərar verir. Bəli, tiroid hormon preparatlarını, hansı bəli ki, səhər xəstələr bilir hansı dərman molekullarına biz bəli danışırıq. Səhərlər yeməkdən yarım saat öncə içilən tənbəz zoblarda, Hashimoto tiroiditlərində təyin etdiyimiz həmin dərmanlar düzgün qaydada, düzgün dozada içilməlidir. Yəni, çünki bu dəyişilməməlidir, kəsilməməlidir, dayandırmaq olmaz, ancaq həkimin icazəsi ilə bu olmalıdır. Hı-hı. Və dərmanın dozasını hamilə qalanlar saxlamayın, saxlamamalıdırlar və əksinə doza qaldırmalıdır. Dərhal həkimə müraciət eləməlidirlər öz endokrinoloqlarına. Çünki dozanın qaldırılması burada məsləhətdir ki, həm anaya, həm dölə çatsın. Bəli. Və bu dozanın qaldırılması adi sağ, yəni hamilə olmayan qadınlarda, məsələn, 50 mg içirsə, biz bu bizim təyin etdiyimiz 50 mg yox, 100 mg içəcəksə, bu sonda gətirib sümük ərməsinə gətirib, osteoporoza gətirib çıxardacaqdır. Bəli. Və yaxud da ki, dozanın azalması TSH-ın düşməməsinə gətirib çıxardacaqdır. Yenidən xəstələrin şikayətlərinin daha da yüksəlməsinə səbəb olacaqdır. Ona görə nə dozanı azaltmaq, nə çoxaltmaq, nə dayandırmaq olmaz. Yəni, mən bu arada ekrandakı nömrələri vurgulamaq istəyirəm. Müraciət etmək istəyən tamaşaçılarımız həmin nömrələri götürməyi unutmasınlar. Yeri gəlmişkən, aprel ayında 16-sında Tovuz Medical Center-də olacaq doktorumuz yenidən. Pasientləri qəbul eləyəcək və öncədən qəbula yazılmaq məsləhətdir. Ekrandakı nömrələr vasitəsilə əlaqə saxlaya bilərsiniz və bu ayın sonuna qədər doktorumuzun qəbuluna da endirim olacaq. 20% endirimlə doktorun qəbuluna gedə biləcəksiniz və həqiqətən də sub xəstəliyi ilə əziyyət çəkən, ümumiyyətlə hər hansı hormonal problemlərlə bağlı şikayəti olan tamaşaçılarımız varsa çox gözəl bir şansdır. Doktorla gedib görüşə bilərsiniz və indiyə qədər keçdiyiniz müalicələr varsa, tibbi sənədləriniz varsa bunları da götürün öz yanınızda. Doktor dəyərləndirsin. Ən azından indiyə qədər hansı müalicələr almışsınız, indi durumunuz nə vəziyyətdədir və bundan sonra yolunuza necə davam edəcəksiniz. Və hamiləlikdə də biz bunu vurguladıq ki, xanımlarımız çox ehtiyatlı və diqqətli olmalıdırlar ki, bundan sonra davam edəcəkləri yolu doktorla bərabər aparacaqlar. Həm endokrinoloq yanlarında olacaq, bəli, həm də ginekoloqlar yanlarında bəli, bir, olacaq. Bu arada bir şey də vurgulamaq istəyirəm. Qalxana bənzər vəzin ultrasat müayinəsində bir düyün görürsə, dərhal cərrahi həmlə düşünülməsin. Hı-hı. Çünki bu düyünün bəzi xüsusiyyətlərinə görə biz ancaq endokrinoloq qərar verər, bunu əməliyyat eləmək olar, yoxsa olmaz. Yəni, düyünün ölçüləri burada rol oynayır, düyünün zəhərli olub olmaması rol oynayır, düyünün funksional vəziyyəti, düyünün şübhəli kateqoriyası aid olması. Hı-hı. Ən axırda əgər biz qərar veririksə, bu düyünə əməliyyat lazımdır, onda Hı-hı. biz xəstələri əməliyyata göndəririk. Yəni hər düyün, hər tiroid düyünü əməliyyat olunmaz. Həm də artıq analar bilirlərsə ki, övladlarında zobla bağlı, yəni qalxana bənzər vəzinin hər hansı bir xəstəyi ilə bağlı problemləri varsa, bunu zamanında və mütləq həll eləmək lazımdır. Çünki biz sonsuzluqdan danışanda dəfələrlə doktorlarımız deyib ki, zobla bağlı hər hansı problemin olması qızlarda gələcəkdə ana olmama kimi bir problemlərə gətirib çıxarır ki, onlar hamilə qala bilmirlər. Və müalicə aldılar mı, bayaq doktorumuz da vurguladı, dərhal hamiləlik baş verir, özləri də görürlər ki,
tez bir zamanda güzel bir neticeyle sonlanabilir. Bir de, çok özür istedim, bir de artık çekinin sebeplerinden biri de, en önde gelen sebeplerinden biri de bizim tiroid vəzimizdir. Yani eğer mübadiləmiz zayıfdırsa, bizi arıqlamağa koymayan, çekimizin gitmesine mani olan, bizim mübadiləmize en önde təsir gösteren organlardan biri tiroid vəzim olduğuna göre, mütləq eğer çeki getmirsə, yani fiziki hareket normaldırsa, diyet normal saxlayırsa, her şey normaldırsa, ama çeki getmirsə, mütləq endokrinologa getməlidirlər ki, biz ilk öncə tiroid vəzimizin funksional vəziyyətini dəyərləndirək və müalicəmizə başlayaq ki, çəki getsin, ödəmlər getsin. O qədər özünü aşkar göstərir ki, o tənbəl zob. Yəni, tənbəl zob bərabərdir tənbəl insan. İnanın ki, belədir. Yəni, o qədər süst, o qədər ödəmli, şişkin. Yəni, bir tərəfdə çəkilib dayanan insan. Yəni, inanın ki, yəni, mən belə diagnozunu qoyaram o insanların ki, sənin zobun tənbəldir, işləməyəni. Çox qəribə bir habitüsü olur onların. Bədənləri, sanki bir şar kimi şişmiş bədən görürsünüz. Yani hiss olunur ki, o çəki deyil. Bu yaxınlarda bizim yanımıza bir pasiyent, kişi pasiyent gəlmişdi. Futbol deyir, oynuyordum. Doktor, əvvəllər çox rahat, bütün aktiv bir həyat tərzindən. Çox aktiv idim, amma son zamanlarda mən artıq futbol da oynaya bilmirəm. Və yarımçıq vəziyyətdə çıxıram oyundan. Ayaqlarım çox möhkəm ağrıyır və mən son zamanlarda şişkinlik görürəm. Əllərim, ayaqlarım şişir, nəsə özümü narahat hiss edirəm. Xəbəri yox idi qaxına bənzər vəzinin xəstəliyi, bu tənbəl zobda. Biz ilk öncə sadəcə olaraq bəsit müayinələrimizə başladıq və TSH-ın hədsiz çox yuxarı olmağını gördük və yanaşı olaraq Hashimoto tiroiditinin biz diaqnozunu qoyduq. Qalxana bənzər vəzinin həcmi də çox böyümüşdü bunda və müalicəmizə başladıq və 4 həftədən sonra kontrolə gəldikdə artıq xəstəni deyir, o qədər rahatam ki, o qədər normal yeriyirəm, normal özümü hiss eləyirəm. Yəni əvvəlki kimi yəni. Əslində həqiqətən də o tez müalicəyə tabi olan bir orqandır. Baxmayaraq ki, şikayətləri bu qədər çox olur və çox incidir bizim orqanizmimizi. Amma müalicəsi, nəticəsi tez bir zamanda olurduq. Təşəkkür edirik. Mən sizə təşəkkür edirəm. Çox sağ olun. Üçün və tamaşaçılarımıza da can sağlığı arzulayırıq. Təbii ki, biz sonda qısa bir xatırlatmamız olacaq. Ondan sonra proqramımız tamamilə yekunlaşır. Ardınca ayrı bir nefrə davam edəcək. Ayrılmayın.